Bu dəfə bir dəqiqə ərzində sizə soyuducu alarkən nələrə diqqət etməli olduğunuzdan bəhs eləyəcəyik. Əgər mətbəxinizə uyğun və ölçülərə uyğun seçim etmisinizsə, o zaman mütləq enerji sərfiyyatına da diqqət edin. Çünki soyuducu digər məişət əşyaları kimi deyil, 7-24 çalışan bir məhsuldur. Daha əvvəldə bəhs etmişdik, məhsulların üzərində enerji etiketi yerləşir və A-dan C-yə qədər siz hərflər görmüş olacaqsınız. A sinifinə aid məhsul ən az enerji istehlak eləyən məhsuldur. Soyuducularda adətən A+, A2+, A3+ olaraq görəcəksiniz və bu işarə çox olduqca enerjiyə daha da qənaət etmiş olacaqsınız. Evdə 24 saat dayanmadan çalışan bir soyuducunun səs gücü çox önəmlidir. 40 desibeldən yuxarı çalışan soyuducunu almağınız tövsiyə edilmir. Ailə tərkibinə görə də həcminə diqqət edin. 3-4 nəfərli ailə üçün 250 litr tutumlu soyuducu kifayət edir. Kompresora gəlincə növünə görə onlar xətti və inverterdir. Xətti növü titrəmədən işləyir, səssizcə qoşulur və sönür. Tez bir zamanda müəyyən bir temperatura qədər soyuyur. Inverter növü daha müasirdir, cərəyan çeviricisi sayəsində ümumiyyətlə sönmür və fərqli güclərdə işləyərək müəyyən temperaturu saxlayır. Əsas məqamları bildiniz. Mətbəxinizə uyğun soyuducunu İrşadın bütün mağazalarına və irşad.az saytından əldə edə bilərsiniz. Əlavə sualınız olarsa elə bu postun altına yazın, mütləq cavablandıracaq. Hələlik.